Salam dostlar, yeni bir Bimenci Drive videosuna hoş geldiniz. Bu günləri Bağbanın Üce 47-ci bölümü ilə qarşınızdayam dostlar. Bu günləri nələr olacaq artıq Bağban, bəli. Uzun həsrət, uzun illərdən sonra gəlib qayıdıb bizim şəhərimizə dostlar. Detektiv onu artıq xilas edib uşaqlar. Neyse, birazdan keçib ona baxarsınız dostlar. Kanala yeni gələnlər aşağıdan kanala abunə olub bildirilməri açmağı yaddan çıxartmasınlar. Deməli uşaqlar, buradan salam göndəririk Elmara, bizim TikTok'da izləyicimizdir, həmçinin də Instagram'da. Ondan sonra Ayxan var, Ayxana salam göndəririk. Ondan sonra uşaqlar Hüseyin var. Həmişə deyirik ki, qaqa mənə salam göndər, mənə salam göndər. Ona da salam göndəririk buradan. Əgər siz də adlarınızı mənə bildirmək istəyirsinizsə, salam filan vermək üçün bir gündən bir, iki gündən bir TikTokda canlı yayım açıram. Ona görə TikTok'u izləməyi yaddan çıxartmayın. Əlavə olaraq da Instagram'ı takibdə qalın uşaqlar. Bu günləri axşam çatdıra bilsəm TikTok'da Minecraft videoları. Gələcək uşaqlar Minecraft'da canlı yayım olacaq. Axşam saat 9-un yarısı. 9-un yarısından 10-un yarısına qədər əgər çatdıra bilsəm, bacarsam eləyəcəm, Minecraft videosu çəkəcəm. Daha doğrusu canlı yayımını eləyəcəm. Nəsə dostlar, keçək yavaş-yavaş bölümümüzə. Görək başımıza nə gəlib qaqaş. Hə, bağban, axır ki gəldin bu şəhərə çıxdın. Gedib çıxmışdın cəngəlliyə, meşəliyə, nə bilim, ağzıva gələn yerə gedib çıxmışdın. Sənə demədim axı ora qədər qaç ki. Nəysə, bunların hamısı gəldi keçdi. Sən o arxanca düşən polis var idi, hansı ki səni içəriyə tıxmaq istəyirdi. Onu mən artıq aradan qaldırmışam. Daha doğrusu sənədlərin hamısı mənim maşınımdadır. İndi bizim qarşımıza çıxsa, həmin dəqiqə sənədləri verib səni artıq onun əlindən bir sözlə xilas edəcəm. İndi deyən görün mənə, siz meşədə nə yediniz, nə yemədiniz, nə qardınız, başınıza nələr gəldi. Vay vay dedektiv, şükür Allaha ki, sən mənə təzdən bu şəhərə gətirib çıxartdın. Ala meşədə tay nə yemədik, qurd yedik, nə bilim ala quş yedik, ondan sonra ot yedik, tay nə gəldi yedik. Az qala yerli qəbilələr bizi qaqaş qaçırdıb yeyirdilər. Gücbala ilə dəmirçi ilə yetmə bay yatıb orada. Gücbala ilə ondan qaçdıq oradan, özün bilsən ki mən neçə ilin konkret sürücüsüyəm, evakuatorun arxasında tullandım aşağı qoydum belinə. Getdim heç kimdə qaqaş, mənim arxamca gələ bilmədim maşından. Bir sözlə dedektiv, çox sağ ol ki sən mənə qaqaş təzdən bu şəhərə qaytardın. Prosta ki mənim artıq bəzi planlarım var. İndi gedək Vaqif əmin yanına, biraz ondan həsrət falan, qucaqlaşma, öpüşmə, ondan sonra öz planımı konkret dilə gətirəcəm. Yəni bir iki dənə məsələ var, artıq yəni işə böyümüşəm deyə bu məsələni aradan qaldırmaq lazımdır. Nəysə. Deməli belə dedektiv, mən yavaş-yavaş gedirəm. Yəqin ki sən də mənim yanımdan gələsən. Birdən baxmada polis tullanar qabağıma. Deyər ki qaqaş sən tezən tutulmalısan. Ondan sonra heç nə ki mən heç sizə qarışmayacağam. Çünki bütün sənədlər hamısı səndədir. Narahat olma bağban, narahat olma. Artıq bundan sonra şəhərdə heç bir polis sənin xətrivə dəyə bilməz. Çünki bütün sənədlərin hamısını yığmışam. Günahsız olduğun yəni konkret ortadadır. İndi sənin nə planın var, nə planın yoxdur, onu da gedək düz deyirsən. Vaqif əminin yanında yüngülvari söhbət eləyərik. Nəysə bağban, getdik, yavaş-yavaş getdik. Gözlə görüm. Xotda qəşəy. Şükür Allaha, ay Allah, şükür Allaha. Bu maşında yüngülvari yığıblar. Biraz da əl gəzdirmək lazım deyə buna deyirəm. Gözlə, getdik. Gözlə görüm dedektiv. Aha, arxamıza gəlir. Gedək. Polnu sürət bizdiydi qaqaş. Yavaş. Bu yollar təhlükəli yollardır. Çox da güclü sürücü deyiləm mən ona görə. Getdi yey qaqaş. Ala bu nədir? Ala deyə dayanıb burada. Ala bu adam nətər adamda kişi, əl çəkmir də məndən. Gözlə görüm. Bu söhbəti elə şəhərin girişində həll eləyək. Buna bax. Saxlayıb maşınları burada gözlə. Detektiv gəlir görəsən arxadan. Görəsən bağban bu qədər sürətli sürməyi, bu qədər professionalcasına. Aha! Saxlayıblar kişi. 2 dəqiqə imkan verməzlər bu uşaq da dincəlsin yerində. Buna bax, yandırıblar işıqlarını falan filan. Gözlə görüm, gözlə. Salam aleyküm reis, nə tərsən, nə var nə yox. Görürsən də bağban artıq gəlib şəhərə çıxıb. Bura gəlməkdə onun məqsədi nədir bilirsən, çünki o artıq günahsızdır. Gözlə görüm ha, buna baxsan, aşağıya. Aleyküm əsəlam ha, dedektiv, durmusunuz əsiz. Şəhərdən qaçdığı az deyilmiş kimi, indi götürüb təzdən gəlmişsən şəhərə. Bu dəqiqə onu tutacaq uşaqlar atacaqlar içəriyə. Günahsız imiş. Harası günahsızdır ha, onun belində o qədər günahlar var, o qədər günahlar var. Bu günləri o içəri girməlidir, başqa variantı yoxdur. Ala reis. Sən canı əl çək də qaqaş. Gör neçə yaşın var, başın ağarıb, nə bilim, ala saqqalın ağarıb, axsaqqalsan, nəsən ki, gəlib mənim haqqıma girirsən. Yalandan mənim üstümə nə bilim, günahları zatları atırsan, cinayətləri atırsan ki, mən içəri girim. Nə var, nə var bu şəhərdə biraz hörmətim var. Bu şəhərin nə bilim, yüngülvari vəziyyətinə baxıram. Nə olub ala iki kişisən? Belə hərəkət olmaz ey qaqaş. Dayansan bir dəqiqə. Bağban, narahat olma, mənlikdir. Gözlə görüm. Gedim burdan sənədləri götürüm. Ver mənə görüm bunları. Gəl görüm bura rəis. Ala, bu da bağbanın sənədləri. Gör o sənədləri içərisində bağban günahkar görünür, yoxsa bağban heç bir günahı yoxdur. Bu qədər sadə, hamısı orada peçatlı formada qarşındadır. Gözlə görüm ha, peçatlıymış.
Baxın buna bir dənə yüngül varı. Sənin mən nə deyim, bəxtin gətirdi. Bağban, sənin bu səfər bəxtin əməlli başı gətirdi. Bəxtin gətirdi ki, yanında belə dedektiv var. Yoxsa sən əlli ayaqlı getmişdin. Eybi yoxdur. Nəysə, davay sür bölməyə. Bunlara bax, bəxtləri gətirdi gədə bunların. Nətər eləyəcəm, bu uşağı mən nətər atacaq edim səhəriyə. Bütün planlarımın hamısını məhv elədi bu dedektiv. Görəsən bu bağban bu dedektivi hardan tapıb axı? Adamın belə dostu olar kişi. Aha, bax belə gedərsiz. Bunlara bax sən. Gəlib bağbanı tutmaq istəyirlər. Gördün bağban, bu qədər sadədir səni xilas eləmək. Çox da həyəcan eləməyə ehtiyacı yoxdur. İndi otur yavaş-yavaş maşına, ged Vaqif əminin yanına. Mən də gələcəm bəlkə birazdan. Bilmirəm, işlərim çoxdur biraz. Çox sağ ol dedektiv. Sən ki bu əziz gündə, bu Ramazan ayında məni xilas elədin. Allah sənin canını sağ eləsin. Valla sənin yanında mənim boynum qıldan incə olur. Sənə qarşı o qədər mənim borcum var ki, bilmirəm mən bu borcları necə qaytaracağam. Eybi yoxdur. Hamısını yaz xuliqanın şotuna. Nəysə, getdim mən özünə müqayət otur. Buna bax kişi dəmirçi də ki, başın qoyub yatıb səhərdən. Xəbəri yoxdur ki, şəhəri dəyişmişik. Deyirəm bu uşağın da başı xarabdır. Ağzına gələni danışır. Getdi. Neyse, yavaş-yavaş gidin mən də digər işlərlə məşğul olum. Bu bağbanın işlərlə məşğul olmaqdan artıq mənim digər işlərim hamısı tökülüb qalıb. Nə var, nə var xuliqanın oğludur. Oturaq maşınımıza, otur. Gərək mən də bu maşının artıq rəngini dəyişim. Dedektiv olaraq qara rəng, nə bilim, artıq mənim ürəyimi sıxır. Yavaş-yavaş. Getdi. Vay. Nə vaxtdandır bu yolları gəlib mən maşın olaraq sürmürdüm. Şükür Allaha ki gəldim, gədə bu şəhərə qayıtdım. Prosta ki, belə baxıram mən bu şəhərdə artıq çox qalmayacağam. Nəysə, gedim Vaqif əminin yanına. Planlarımı da ona yüngülvari başa salım. Deyim ki, məsələ budur da Vaqif əmi. Bu şəhərdən bizə xeyir yoxdur valla. Yaxşısı burdan çıxıb getməkdir. Hamımız bir yerdə yavaş-yavaş veşimizi yığaq. Rədd olub gedəyə burdan valla. Bezmişəm bu şəhərdə. Aha, maşınlarımız burdadır. Bəh. Dəmirçi, oyan görüm dəmirçi. Bəs də tay, fıssa-fıssla yatırsan eyvallah. Hə, bağban çatdıq. Vay, nətə yatmışam ola mən. Oy Allah. Nə ay Allah kişi. Deyirəm sən fıssa-fıssla yatırsan bir yaxdan. Nəysə, dur ayağa, dur. Tez Vaqif əmini çağır, gəlsin biraz ondan söhbət elə yüngül vari. Sündür. Evim, gözəl evim. Bəh. Maşına baxa kişi, üstü, başı, hər tərəfi toz olub. Gərək yüngül vari artıq bunun rəngini dəyişim. Bəs də bu qırmızı-qara, nə vaxta kimi qaqaş qırmızı-qara rənglərdən istifadə edəyim. Çünki biraz ürək açan rənglər olmalıdır ya yox. Vaqif əmi, ay Vaqif əmi, çıx görüm çölə, gör kimlər gəlib, ey kimlər. Bay. Şükür Allaha. Şükür Allaha ki, siz də gəlib artıq bu qaraya çıxdınız. Ya görmə, bura bağma. Nətərsən, bala. Neçə vaxtı mən səni görə bilmirəm. Gecələri gözümə yuxu getmir. Nə bilim, səhər səni bozbaş yiyə bil... Yox, yiyirəm. Nəysə, hənə dəmirçi. Balaca küçü yerdədir, onu da çağır bir dənə yüngül varı, onu da öpüşdürüm. Allah, Vaqif əmi, nə qərsən, ana sən? Bütün yüzümü, gözümü yaladın, niyə məlli başdı? Haradadır o? Dəmirçi də oturub orada gələcək indi. Gözlə, onu da çağırım, yüngül varı bir də səndən söhbət eləyik. Artıq yəni vaxtı gəlib çatıb, gözlə görüm. Dəmirçi, ya görüm bura. Gəldim. Vaqif əmi, nətərsən, nə var, nə yox? Sağ ol, bala, sən nətərsən? Vəziyyətin nətərdir bala səndə. Yaxşı, sən ümid edirəm ki, nəysə. Hə, danış görüm bağban. Nə söhbət eləyəsən, nə qarasan? Bala, sən niyə arxavı çevirmisən bağbana? Üzü bu tərəfə dayan görüm. Yaxşı, Vaqif əmi, üzürsə. Buyur bağban, buyur. Deməli belə uşaqlar. Uşaqlar dedi ki, Vaqif əmi, deməli belə, dəmirçi sən də eşit. Biz nə vaxtdandır bu şəhərdə qalırıq? Çalışmışıq ki, həmişə böyük olaq, böyüyək, bacardığımız qədər də qaqaş pullarımızı qazanaq. Qazanmışıq da, yemişük də, vaxt olub qaqaş acından ölmüşük də. Yəni hər üzrə şəraiti görmüşük də biz burada. Gah ölmüşük, gah öldürmüşük. Nəysə. Artıq mən belə qərara gəldim ki, biz burdakı veşlərimizi, üçlərimizi yığaq, qaqaş bu şəhərdən çıxaq gedək. Bəs də tay bu şəhərdə biz qanqaraçılıqla məşğul olduq. Biri gəlir, nə bilim, ala bizi götürür aparır. Biri gəlir polis olaraq məni götürür atır içəriyə, deyir ki, sən günahkarsan. Biri gəlir bizim mağazanı bağlayır. Biri gəlir qarajımızın, nə bilim, ala suyunu kəsir. Bezmişəm, şey babırdayam. Bütün qaqaş şəhər bizə qarşı. Yəni bunu başa düşməyən adam, deməli qaqaş başa düşmür də, yəni başqa variant yoxdur. Nəysə. İstəyirəm ki mən bu şəhərdə çıxım, siz də məndən gələsiniz. Gedək bir dənə başqa şəhərə yüngül varı orada öz şəraitimizi qurmağa çalışaq. İndi qaraj açarıq, qaleriya açarıq, nə bilim, pul qazanmağın yollarını taparıq, o problem deyil. Bacardığımız qədər əlimizdən olsa işlər gəlir. Taksavatlıq da eləyə bilərik də, bizim üçün heç bir problem yoxdur. İndi siz nə fikirləşirsiniz? Gedək yoxsa gedməyək? Yəni mən istəyirəm ki gedək. Bu qədər sadə. Vaxşı bir sənin nə var? Ala veşlərimizi yığın gedirik. Sizə mən sual verəsi deyiləm axı. Gedməliyik, ağıllı ol. Bir dəqiqə dayan ha. Bunun qışqırmağına bax, bozarmağına bax. Əddimdik.
dünənin burnunun suyu axan deyilsən, hə, sən gəlmirsən indi burada mənim üstümə bozarsan. Ay dünənləri sən kimi nəysə, mən çox dərinliyinə getməyim. Sən də bağban olaraq baxmada indi mən ərk elədiyimsən. Deməli bala, sən necə məsləhət görürsənsə, ençə də eləyərik, problem deyil. Problem bu qaraşı satmaqdırsa, əməlli başlı problemdir, öz aramızdır. Bunun heç sənədi zadı yoxdur. Biz bunu nə satacaq bala? Uzaq başı bunun qapısını kilitləyib çıxıb gedə bilərik. Bu qədər sadə. Bir də ki bizim içəridə palımız var, paltarımız var, leşimiz var, nə bilim, hər şeyimiz var da bir sözlə. Onların hamısını yığıb aparmaq lazımdır ki, bizə o birisi şəhərdə, başqa yerdə lazım olacaq. Düzdür mürəm, dəmirçi, sən də balaca olaraq dəstək ol da, əminə dəstək dur. Hələ bağban tərəfdə dayanmaqla deyil ki. Nə olsun ki, bağban səni xilas eləyib. Adam böyüyün üzünə qayıtmaz. Yox, Vaqif əminə böyüyün üzünə qayıtmaq. Hə, bağban, düz deyirsən. Onsuz da mən demişəm, siz hara getsiniz, mən də sizin arxanıza gedəcəm. Axıra qədər. Maşın sürmək olsun, daş daşımaq olsun, yer belləmək olsun, fərqi yoxdur. İş olsun, işləyim, pulumu qazanım, sizə də pul verim. Sizin üçün işləyim də bir sözlə. Siz tox olanda mən də tox olacağam, siz ac olanda mən də ac olacağam. Yəni mənim üçün problem yoxdur. Onsuz da mən burada qalmırdım. Burada qalmış, orada qalmış fərq eləmir. Ə, sən nətər adam sənə dəmirçi. 2 dəqiqənin içində satdım Vaqif əmini. Mən deyirəm ki, bu şəhər bizim evimizdir, dirəyimizdir, nə bilim, hə, böcəyimizdir. Böcəyi bilmirəm, amma ondandır, qaqaş. İndi biz burdan geçsək, indi şəhərdə o tip qılı mıqqıllar var, hansı ki bizi gözləyirlər ki bizim ayağımız yüngül var, büdürəsin, tullansınlar bizim boynumuza. Həmən o adamlar biz gedən kimi baş qaldıracaqlar. Bax belə link çıxacaqlar yuxarı, yavaş-yavaş şəhəri ələ keçməyə başlayacaqlar. Bəs buna qarşı sənin bir planın varmı bağban, yoxsa ağzıva gələni fikirləşmisən? Yox, ey Vaqifəmi, istəyir qaqaş məhlən ən nə bilim tülvan adamı olsun, başını qaldırsın, bütün şəhərə də keçitsin, ucə vezmə deyil. Mən bilmirəm, zəng eləm dostuma, gətirsin qaqaş bir dənə bizim Fordumuzu bura. Bizim deyə o vaxt Fordumuz vardı. Yığaq yavaş-yavaş yüklərimizi arxasına, çıxaq gedək də bu şəhərdən. Bu şəhər bizlik deyil. Alınmır qaqaş, alınmır. Bacardığım qədər işləməyə çalışdım, bacardığım qədər qaqaş tutunmağa çalışdım. Bu şəhərdə biz arta bilmirik. Mən bildiyim qədərilə biz başqa yerdə bu qədər qaqaş həngamə çıxarsaydıq, bu qədər bilim işə əl atsaydıq, bizim bizə nələrimiz var idi? Milyarder adamlar idik biz. Prosta ki ancaq elə ora sür, bura sür, bura benzin pulu, ora nə bilim polisə bu qədər pul, o birisinə o qədər pul. Bizliyimi Allahın dostu bəs. Nəysə, gedirik qaqaş, bu qədər sadə. Beynimi də xarab eləməyin. Özdə bir yaxdı sən ki, burnunun suyu zadı axan. Nə olub ki, sən uşaqlığın olmayıb, burnunun suyu zadı axmayıbsən? Nəysə, gözə görüm, ay Allah, mən ətər eləyəcəm. Mən ətər eləyəcəm, bu şəhərdən ücə mən xıddaya yığılmışam. Çıxıb getməliyəm bu şəhərdən. Bu şəhər ücə mənlik deyil, burad. Alınmır burada, alınmır. Yaxşı, bala, yaxşı, narahat olma. Sənə gəldiysə bu şəhərdən köçməliyik, deməli biz bu şəhərdən köçməliyik. Nəysə, dəmirsi, yavaş-yavaş qalx yuxarıya, karapqalar var orada, meşoxlar var. Nə qədər palımız, paltarımız, veşimiz varsa, yığ içərsinə, yavaş-yavaş depola. Yüngülvari çeşiddə, indi birazdan maşın gələr, gəlməz, yığarıq içərisində yavaş-yavaş bu şəhərdən yüngülvari rədd olub gedərik. Bu qədər sadə. Mən də gedim görüm nə qədərəm yəni, pulumuzdan zətdən nə var orada? Gəldim Vaqifəmi, gəldim. Görəsən bağbanın başqa şəhərdə fikri nətər olacaq. Ümid edirəm ki, mənə atıb eləməz. Gözlə. Tez bazar mən dostuma zəng eləyim. Götürsün maşınını qaqaş, gəlsin bura. Bütün veşimiz, zadımızı yığaq. Yavaş-yavaş çıxaq gedək qaqaş. Belə olmaz. Ən yaxşı variant odur. Dediyim kimi, nəysə zəng eləyim dostuma. Alo, qaqaş, nətərsən, nə var, nə yox? Vəziyyətin nətərdi? Kefin, halun, əhvalun. Vay, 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 vay. Nə vaxtdan demən sənə zəng eləmirdim. Valla, səsi eşitdim elə bir iki qaqaş. Belə də olmalıdı. Yəni başqa variant yoxdur. Mən sənin səsi eşitməsəm alınmır. Neyse, biraz mən konkret qazdı girdim söhbətə. Sənə bir də yüngülvari işim düşüb burad. A, buyur, buyur. Mənə işin düşməyib kimə düşəcək? Nə köməklik lazımdırsa, bu dəqiqə qaça-qaça gəlib köməklik edərəm. Narahat olma. Sən mənim neçə illik dostumsan. Çox sağ ol, qaqaş, çox sağ ol. Allah razı olsun. Sən bir sənə neynə? Maşınımı götür. Gəl bizim qaraja da. Biz burdan köçürük. Veşlərimizi, vüşlərimizi yığmağa ancaq sənin maşının qaqaş bizə köməklik eləyə bilər. Yəni bu məsələni eləyə bilərsən sonuncu dəfə. Şəhərdən çıxıb gedirəm olsa, narahat olmayın. Taybından sonra sizi incitməyəcəm. Sizdən heç nə istəməyəcəm. Narahat olmayın. Ha, bu dəqiqə gəlirəm. Narahat olma, bu dəqiqə gəlirəm. Dayan orada, gəlirəm. Söndür bunu. A, şükür Allaha, şükür Allaha ki, bu da şəhərdən çıxır gedir, ay kişi. Bütün günü beynimi xarab eləyirdi. Qaqaş, 1 manat ver, 2 manat ver atacam axşam, 3 manat ver, nə bilim, kontur vuraram falan filan. Beynimi xarab eləyirdi. İndi mən qaqaş sevə-sevə gedib səni bu şəhərdən göndərəcəm. Narahat olma. Özdə görüm. Yaxşı ki bu maşına vaxt almışam. Axır ki bir şey yaradı bu maşın. Otur görə yəçinə. Bağla qapını. Otda, otda, otda. Gözlə görüm, burdan çıxa biləcəm mən bu gün. Ya Allah. Gözlə. Mən bu maşını neçə dəfə demişəm ki, gətirib bura salmayım. Nə qarmı mən yazıq. Az istifadə olunan maşındır da bu. Bura salmayıb hara salacam axı mən. Ver. Nəysə, döndər. Biraz arxıya. İndi qabağa. Döndər getdik, davay. Onsuz da bağbanın qarajı yaxındadır, burdan aşağıdadır. Döndər burdan aşağıya. Gözlə.
Yavaş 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 yavaş. Gözle görək. Yığıblar veşlərini, zatlarını. Yoxsa elə bilə çağırıb bu məni. Zarafat edir gəldi. Aha özü burdadır. Ala yox ey bu nədir ha? Hər şey yığıblar kişi. Xala denik zat. Salamünaleyküm bağba. Nə tərsən, nə var, nə yox. Gözlə. Biraz arxaya dayan. Çıxardım maşını qabağa. Çəkil. Hop. Ver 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 ver. Saxla. Yox, mən maşının arxasını salmalıyam bura. Gözlə, gözlə, gözlə. Gözlə, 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 gözlə. Neçə illik təcrübəmə əsasən mən bilirəm nə qarıram. Ver burdan qabağa. Ver, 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 ver. İndi burdan arxaya ver. Döndər, döndər, döndər. Ala, ala, çıxmışdı üstümə kişi bu. Gözlə görüm, gözlə görüm. Ver qaqaş, ver, ver, yavaş yavaş ver. Ver, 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 ver. Hop, saxla. Söndür. Salamünaleyküm baba, nə tərsən, nə var, nə yox? Hə, bunlar da yüklər. Problem yoxdur. Gözlə görüm, hə, arxanı açım, özünüz yükləyin. Mənim belim ağrıyır, çox ağıra girişə bilmirəm. Aç, aç, aç. Davay, yavaş yavaş doldurun, gedək. Yaxşı qaqaş, narahat olma, özümüz həll edəcük. Bıy, bu nə dala Vaqifə mi? Sən canı nə qarsan sən qaqaş? Sən dedim ki, veşlərimiz adımızı yığda, götürüb qaqaşı vanna götürüb gəlmisən bura. Ayıb deyə vallahi o vaxt deyirmənlər. Qaqaş, Kəlbəcərdən, nə bilim, Şuşadan zatdan çıxanda tualetdən zatların götürüb gedirdilər. Sən də onlar kimi qaqaş götürüb vannavı götürüb atmışsan qucağıma gətirmişsən bura ki, nə var nə var gedəcəyimiz şəhərdə çinmək istəyirsən. Ala onsuz da gedəcəyimiz yerdə vanna da var, duş da var da. Mən səni elə bilə ev apararam heç. Ay, danışma. Özün bilirsən ki, Vaqif həmi təmizliyinə, təmizliyinə düşkün adamdır. Mən özüm hər yerdə öz təmizliyimi fikirləşmişəm. Sənin kimi üstümdən iti gəlməli ya yox? Gəlməli deyil əlbəttə ki. Gedəcəm mən orada yüngülvari öz duşumu alacam. Lazım gəlsə süd vannası da alacam. Mənim üçün problem deyil. Bunların hamısını mən göz ardı eləyə bilmərəm. Özlə ki, bala, belə pis çıxmasın, bu vanna çuqundur. Çuqunun da ki, kilosu hardasa 2 manat eləyir. İndi baxma da yolda başımıza bir şey gəldi. Üstümüzdə də ki, bir qəp pulumuz yoxdur. Yüngülvarı bunu satıb, 5-10 manat pul eləyəcük. Sən narahat olma, Vaqif əmin hər şeyi fikirləşir. Hər şeyi fikirləşir. Valla bağban, mən Vaqif əmiyə dedim bu vannanı götürməyək, əsəbləşəcək bağban. Mənə qulaq asmadı. Ancaq elə yığdıq, deyə burada sənin paltarları, nə bilim Vaqif əminin paltarları, soyucu falan filan, hamısını düşürdü aşağıya. Başqa da onsuz orada heç nəyimiz yoxdur. Problem deyil qaqaş, narahat olmayın, narahat olmayın. Yaxşı Vaqif əmi, sən deyən olsun, qo sən deyən olsun. Nəysə, yavaş-yavaş yükləyib bu maşının arxasına, gecikürük biz, yavaş-yavaş gedməliyik. Gedək görək nə var, nə yox da başqa şəhərlərdə. Eyni şəhərdə nə vaxta kimi qalacaq biz? Hə, bala, problem deyil, çəkil görmə, hə. Hop! Çəyilim mən bayavoy adamıyam. Ay qardaş, tək o tərəfə görüm. Ay Allah, üzün kəmək ol, belim tutacaq indi. Allah, bir dənəsini qoydum, gözlə. Gözlə görüm, ha, gətir, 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 gətir. Tullə bura. Əsən bu qarab qanji özü püskünə qaldı, nəysə. Gözlə görüm. Ay dəmirsə, götür görək. Buna baxsan, nəysə. Özüm mən öz vannamı götürərəm, görüm gün tutacaq. Ay Allah. Ay, bu nə ağırdı, ay Allah, sürüttə, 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 sürüttə. Gözlə görmə, ay, sən ol, pasın içindəymiş, ay, bu, mən də ki, neçə vaxtı bunda çimirmişəm. Gör, mən nə gündəyim, ay, qardaş, çəkil o tərəfədə, bütün ağzım burnun girdi, nə bilim, ay, burnuma. Nəysə, qaqaş, siz yuğun gəlirəm məndə. Gedim, bir iki dənə uşaqlar var, onlarla sağollaşım, yüngül var, baxma da, şəhərdən çıxıram. Allah sən ol, mən bunlarla hara gedirəm, ay, ki, bunlarla düz yol gedmək mümkün deyil. Nəinki başqa bir dənə şəhərə, nə bilim, valla, görək də, görək başımıza nələr gələcək, nələr gəlməyəcək. Ümid edirəm ki, o biri şəhərdə bizim bir dənə yolumuz tapılar. Yüngülvari pulumuzu qazanıb, yüngülvari həyatda qalmağa çalışarıq. Siz də qaqaş, o biri şəhər nətər şəhər olsun, aşağıdan yazın. Bir də ki, o biri şəhərdə bağbanla Vaqif dəmirçi hansı işlə məşğul olsunlar? Hansı işlə məşğul olsunlar ki, 5-3 manat sürəyə pulu qazansınlar? Hamısını qeyd edin aşağıdan. Özünüzdən müğayət olun, sağ olun, salamat qalın, qaqaş.